Şehzat nerede? Şehzat? Salam, salam. Ne olur bana Şehzat nerede? Bu uşaq demeli bir nəfərə aşık oldu. Görən kimi de dondu kaldı. Elə belə? Bu reaksiyaları zadı elə bir sönüb, təmiz dilimdir. Heç nə istəmir bu Şehzat nerede? Nə edirsən baş hərəkətləri ilə reaksiyaları. Bizim bəs bu film məsələn, siz bizə nə qədər verirsiniz? Bir çəkilişin ilk gününə nə qədər verirsiniz? Yəni nəzərinizə çatdırım ki, bunluq bir problem yoxdur. Ya bunun beləliyinə baxmayın. Bu işini qəşəng görəcək. Narahat olmayın onu. Yaxşı. Bunda 500 nəzər. Nə? 500. 400. Başına əgər sola 2 dəfə elədisə, deməli razı deyil. Əgər sağa 1 dəfə elədisə, deməli razıdır. 500-ə razılaşmam. Qaldırın. 1000 nədir? Görsüz yenə razıdır. Yox, bəlkə razı ola. Yox, yəni yox. Razılaşmam. Görün nə edə bilirsiz başqa. Yaxşı. 1500. 1500? 500 manat qazanacaqdın da, sənə lazım idi sudurğa tutsun. Naşükürsən ki, naşükür.